Mücahidləri, hər vaxtınız xeyir. Qarabağ vaxtı verilişində növbəti görüşümüzdür. Yenə də ənənəmizə uyğun olaraq son həftə ərzində Qarabağ ətrafında baş verən hadisələrə münasibətimizi bildiririk. Müzakirələr aparılır, sizin də münasibətlərinizi gözləyirik, suallarınızı gözləyirik. Və qeyd edirəm ki, ötən həftədəki icrasımız çox maraqlı keçdi, verilişimiz çox maraqlı müzakirələr oldu, baxış sayı da çox idi. Və hər kəsdən yenə də xahiş edirəm ki, nə qədər mümkündür burada olan dostlarımız paylaşsınlar, nə qədər mümkün olsa çox adamlar baxsınlar, çox adamlar bizim bu müzakirələrə qoşulsunlar. Söz rubrikasında başlayırıq, buradakı məsələləri bir-birinə ardıcı şəkildə şərh edirik. Təbii ki, ötən həftə ərzində baş verən hamımızı üzən hadisə Azərbaycan ordusu yenə də şəhid verdi. Şəhid Xəlilov Erşən Vüqaroğlu, əslən Gədəbəydən və hərbi hükumətə Gədəbəydən çağırılmışdı və Tərtər istiqamətində gedən qarşı durmada düşmən gülləsinə tuş gələrək həyatını itirdi, həlak oldu. Allahdan rəhmət diləyirik. Bundan əvvəlki həftədə bir şəhidimiz olmuşdu. Tabor komandiri mayor Agil Ömərov dünyasını dəyişmişdi o da snayper gülləsi ilə. Yəni təəssüf edirik bu şəhidlərimizi verməyə çox təəssüf edirik. Ötən dəfə də dedik, indi də dedik. İnsanlara çox pis təsir edir bu. Biz bilsək ki, şəhidlər müharibə vəziyyətində, döyüş vəziyyətində verir şəhidlərimizi, bunu hər kəs başa düşər, bütün Azərbaycan cəmiyyətdə buna başa düşər. Amma biz düşmənlə yüzdə dayanmışıq, düşmən səngəni o tərəfində 100 dənə oyundan çıxır, 100 dənə söz danışır, güya sülh pərvərdir, güya məsələn sülh yolunun həllinə tərəfdardır. Bu da bu Ermənistanın sülh yolundan məsələlərə münasibəti. Özünü hər yerdə sülh gərçiyi kimi təqdim eləmək istəyir və bunu heç kəs görmək istəmir. Heç bir beynəlxalq təşkilatdan soruşmur. Sən deyirdin ki, bəs sülh yolu nə olacaq və ötən həftə bilirsiniz, şəhidimiz Minsk qrupu həmsədələri bölgədə olarkən baş verdi, onların gözünün qarşısından baş verdi. Onun yumruqları bir reaksiya verdi, heç ad da çəkmədilər ki, kim tərəfindən şəhid oldu, kim tərəfindən adam həlak olubdu, güllə kim tərəfindən açılmışdı. Bu budur beynəlxalq təşkilatların münasibəti. Yəni, ona görə də biz hesab edirik ki, bunu biz ya çatdıra bilmirik, ya işitmək istəmirlər. Amma çatdırmanın da mənası yoxdur. Və bu günləri mətbuatda, sosial şəbəkələrdə hər kəs izlədi o prosesi ki, dəhşətli bir tələb var insanların içərisindən ki, nə qədər biz bu şəkildə adı sülh, adı atəşkəs olan bir rejimdə biz şəhidlər verməliyik. Müharibə başlasın, torpaqlarımız uğrunda müqəddəs savaş başlasın, o savaşın içərisində şəhidlər verəcəksə, o başa düşüləcək, şəhidlər nə üçün verilibdir. Ona görə də yenə də biz o mövqeylə razıyıq, o panikanın da tərəfdarı deyirik, deyək ki, müəyyən bir hay-küy salmanın da tərəfdarı deyirik ki, şəhid verildi. Ehtiyac yoxdur. Vaxtlarda 90-cı illərin əvvəllərində o cür münasibətin tərəfdarı deyirik, cəbhə xəttində bir şəhid verilən kimi kimsə tabutu götürüldü, gəldi Milli Məclisin qarşısına, Ali Sovetin qarşısına, başlayıb miting eləmək, o da yanaşmana düzgün deyil. Amma normal şəkildə, partiyalar tərəfindən, ictimai təşkilatlar tərəfindən, biz Qarabağ Azadlıq Təşkilatı olan məsələni konkret şəkildə qoyuruq ortaya, ki, hakimiyyət bu məsələ ilə bağlı mövqeyini aydınlaşdırmalıdır. Nə vaxta qədər din şəraitdə atəşkəs rejimi güya var, belə bir şəraitdə Azərbaycan ordusu şəhidlər verməlidir. Bu incidir insanları. Bu cür olmaz, qətiyyən olmaz. Ona görə biz hesab edirik ki, müharibə başlamalıdır, müharibə dövlətin əmri verilməlidir. Kifayət qədər Azərbaycan ordusunun səviyyəsi yüksəkdir, hazırlıq var. Ona görə də cəmiyyətin bir sosial sifarişi yerinə getirmək hesab edirəm ki, müharibə əmri verilməlidir. Biz şəhidlər mövzusu ilə başladıq. Əgər həftə ərzində şəhidimiz varsa, vacibdir bizim borcumuzdur ki, şəhidlərimizlə başlayırıq, şəhidlərin xatirəsini yad edirik, bütün şəhidlərimizin xatirəsini hər dəfə. Biz şəhidimizin adını çəkəndə onun xatirəsini yad edirik, bütün şəhidlərimizin xatirəsini yad edirik, yada salırıq onları. Və şəhidlik mövzusunu davamlı olaraq mən bildirmək istəyirəm ki, ötən həftə ərzində Qarabağ Azad Təşkilatının idarə heyətinin üzvü, sədri Mavini, Qadınlar Şurasının sədri Fəridə xanım Əskərova dünyasını dəyişdi ağır xəstəlikdən sonra, uzun sürən xəstəlikdən sonra.
Fərdi xanımla bağlı vidalaşdı, son vidalaşma mərasimi keçirdik və hər kəs öz borcunu onun qarşısında yerinə yetirdi. Fərdi xanım, mən sizə deyim ki, vətən qarşısında, Qarabağ qarşısında, dövlət qarşısında öz borcunu axıra qədər tam şəkildə yerinə yetirən fədakar, az-az olan fədakar insanlardan biri idi. Onun həyatının mənası Qarabağ uğrunda mübarizə idi. Əslən Şuşadan idi. Fərqi yoxdur Azərbaycan harasında olursa olsun, Qarabağlar təşkilatında, Qarabağ uğrunda, torpaqlarımızın ərazi bütövlüyü uğrunda Azərbaycanın istənilən bölgəsindən insanlar fədakarcasına çalışırlar. Fədakar. Yəni Qarabağlar təşkilatı fədakar insanların toplaşdığı bir yerdir. O fədakar insanlardan biri də Fəridi xanım Əsgərova idi. Və çox təəssüf elədik. Onu biz şəhid hesab edirik. Yəni biz dinç dövrdə də, atəşkəs dövründə də Qarabağında mübarizəni bu və ya digər formada kim davam elətdirirsə, o insanlar şəhiddir. Onun həyatını itirəndə onları şəhid qaydasında biz yola salmalıyıq. Elə də yola saldıq Fərdi xanımı. Onu tanıyır, çoxları tanıyırdı. Xalq hərəkatı ilk günlərindən meydandaydı, ortadaydı. Həmçə də prinsipial mövqə tutmuşdu, fədakar mövqə tutmuşdu. Belə. Həyatdır, gəlib çatır sonuna və mən hesab edirəm ki, Fərdi xanım gördüyü işlərlə yaşayacaqdır. Və insanlar üçün ən vacib olan odur. Yaşadığın 60 il, 70 il, 80 il, 70 il, yanı sağında olmadı, heç bir əməlin də qalmadı ortada. O insanlar, hesab edirəm ki, bədbəxt insanlardır. Amma xoşbəxt insan oldu ki, çünki hər kəs dünyasını dəyişəcəkdir. Ömür hər kəsin ömrü bitir nə baxsa. O insanlar xoşbəxt ki, o dünyasını dəyişəndən sonra onun gördüyü işin izləri qalır. Onu gördüyü işlərlə xatırlayırlar və biz hamımız Qarabağlar təşkilatı olaraq Fərdi xanım tanıyan insanlar, Azərbaycan xalqı, Qarabağ sevər, torpaq sevər, dövlət sevər xalqımız və həmişə mən hesab edirəm ki, Fərdi xanımı, Fərdi Əsgərovu yadına saxlayacaqdır. Bir daha Fərdi xanıma Allahdan rəhmət diləyirik. Və mövzumuzu, söhbətlərimizi davam elətdiririk. Bu ön rubrika, ön söz rubrikasında mən hesab edirəm ki, bir dənə vacib məsələdə, çox vacib məsələlərdən biri ötən həftə idarə heyətində, Qarabağlar təşkilatı idarə heyətində məsələ müzakirə olundu. Televiziyalar məsələsi. Çox sərt, kəskin bir müzakirə getdi və canlı yayınlarında həmin müzakirə yayılırdı, yayınlanırdı. Çoxlarınız baxmışsınız ona. Məsələ mahiyyət ondan ibarətdir ki, Azərbaycan televiziyaları bu günlər nə Azərbaycan xalqına xidmət eləmir, nə Azərbaycanın mənəviyyətini, milli dəyərlərini təbliğ eləmir, nə torpaqlarımızın işğaldan azad olunmasını işinə xidmət göstərmir. Çox faciəli bir vəziyyətdir. Yəni, bu günləri televiziyalardan çox auditoriyası olan, hər kəsin evinə gedən başqa bir forma yoxdur, başqa bir təbliğat vasitəsi yoxdur. Və televiziyalar bu günləri bayağı verişləri ilə, insanlar boğaza gələn ki, Azərbaycana bu günləri deyilən söz o müdür, mən Azərbaycan televiziyalarına baxmıram, telekanallarına baxmıram. Bundan da böyük təhqir olarım bizim televiziya kanallar üçün. Azərbaycan hakimiyyəti, Azərbaycan rəhbərliyi, cəmiyyəti bu məsələ üzərində düşünməlidir ki, bu nə faciədir belə? Bu nə deməkdir? İnsanlar çox asanlıqla deyirlər ki, mən öz Azərbaycanın televiziya kanallarına baxmıram, biri deyir Türkiyəyə baxıram, biri deyir Rusiyaya baxıram. Hamımız da deyənlərin içərisindəyik, hər birimiz. Çünki telekanallar nəyə xidmət edirlər? Kim bunu bu şəkildə təşkil edibdir? Niyə bu qədər bayağı, bu qədər düşük, bu qədər milli dəyərlərdən uzaq verilişlər əksəriyyət təşkil edir? Çox dəhşətli bir vəziyyətdir, faciəli bir vəziyyətdir. Yəni bu məsələ ilə bağlı biz deyirəm, ötən həftə müzakirələrimiz oldu, qərarımız ondan ibarətdir ki, Milli Televiziya Radio Şurasının rəhbərliyinə müraciət olunacaqdır. Sabahları Qasım İdarə Heyətində məsələ yenə də müzakirə olunacaqdır. Telekanalların rəhbərliyinə müraciət olunacaqdır. Çalışacaq ki, həm Teleradio Şurasının rəhbərliyi ilə görüşək, telekanalların rəhbərliyi ilə görüşək, mövqeyimizi çatdıraq. Xüsusilə də, yəni təkcə burada Qarabağ məsələsi vacibdir. O, əsas onu qoyuruq biz. Amma təkcə Qarabağ məsələsi deyil, bu televiziyalar nəyə xidmət, düşmənə xidmət edirlər. Yəni, Azərbaycanın bütün varlığına hücuma keçirilər bu televiziyalar. Və bütün qəbul olunan bir məsələ deyil. Baxın, indi izləyirik Rusiya telekanallarını, Türkiyə telekanallarını. Baxın, görün hansı seriallar göstərilir orada, hansı verilişlər, hansı müzakirələr, talk show deyirlər və yaxud başqa analitik verilişlər, müzakirələr aparılır orada. Baxın, görün, yəni ta ki, kimi yol Gürcistana düşür, oradakilara baxır və yaxud Avropanın telekanallarında kim ingilislərin birisə baxır, xaricdilər birisə baxır. Hər yerdə yüksək səviyyədə müəyyən bir
bir norma da var orada. Müəyyən faiz də var ki, verişlərin neçə faizi, ayrılan saatların neçə faizi milli dəyərlərin təbliğinə, milli qurur, milli fəxarət hissinin təbliğinə həsr olunmalıdır. Vacib bir məsələdir bu. Millətin taliyi bundan asılıdır, mövcudluğu bundan asılıdır. Qarabağ məsələsi də bu öz yerini tutmalıdır. Yəni, ötələfdə icrasımızda biz onu xüsusi olaraq vurğuladır ki, işğal altında olan rayonların dünəni ilə bağlı, işğaldan əvvəlki vəziyyəti ilə bağlı o dövrdə müəyyən sənətli filmlər çəkilmişdi Azərbaycanda. İndi Sovet dövrü idi, Sovet imperiyasının dövrü idi. Amma müəyyən işlər görülürdü, müəyyən filmlər varlardı. Mən məsəl üçün sosial şəbəkələrdə paylaşırlar Şuşanın vəziyyətinə dair Şuşa həsr olunmuş bir film Azərbaycan rus dilində. Çox maraqlı bir filmdir. Şuşanın tarixini çox gözəl şəkildə təqdim edir. Deyək ki, mədəniyyətini, Şuşanın kimə aid olduğunu çox gözəl şəkildə təqdim edir o dövrdə. Hətta mənə hərdən belə gəlir ki, o Sovet dövründə, bəyənmədiyimiz o Sovet dövründə, mən tərifləmək istəmirəm o dövrü, amma o bəyənmədiyimiz o Sovet dövründə Azərbaycanın Qarabağla bağlı apardığı təbliğat işləri daha güclüydü, nəinki indi. Çox faciəli bir vəziyyətdir bu. O filmə baxırsan, görürsən ki, ermənilərin o təbliğat maşınından, ermənilərin o gözündən nə yaxşı yayınıbdı, bu Şah haqqında belə bir film çəkilibdi, nümayiş etdirilibdi. Çox ki, o cür filmlər, tutaq ki, Ağdamla bağlı, Zəngilanla, Qubatlıyla, Füzuliyla, Cəbrayilla, Kəlbəcərla, Laçınla, digər rayonlarla bağlı, hamısı ilə bağlı, acı bir kəndlə bağlı, əgər kadrlar qalıbsa o dövrlə bağlı, onlar nümayiş etdirilməlidir və burada təsadüfi deyil. İnsanların yaddaşını atmaq üçün, insanları tərpətmək üçün, həmin ərazilər, həmin yaşayış məntəqələrinin Azərbaycana məxsus olduğunu göstərmək üçün o filmlər nümayiş etdirilməlidir və paralel şəkildə də indiki vəziyyəti ilə bağlı video görüntülər var, sosial şəbəkələrdə paylaşırlar, ermənilər müxtəlif filmlər çəkirlər, paylaşırlar və yaxud xaricdən gələnlər indiki vəziyyəti ilə bağlı, indiki xaraba vəziyyəti ilə bağlı onlar da göstərilməlidir. Yəni bu həm özüm üçün, öz auditoriyamız üçün çox vacibdir bu. Həddindən artıq vacibdir. Həddən deyirlər ki, aparaq xaricə gedir, o da lazımdır. Amma daha çox öz auditoriyamız üçün lazımdır və burada da mən hesab edirəm ki, bizim təklifimizin bir də ondan ibarətdir, müzakirə edək ki, biz deməli, Qarabağ adında müxtəlif telekanalların yaradılması. Azərbaycanın hər adda televiziyaları, telekanalları var. Amma nə üçünsə Qarabağ adında bir telekanal yoxdur. Niyə? Radio deyək ki, yoxdur. Niyə? Yəni, bunun qəribə bir məsələdir. Bu ermənilər bunun sifarişini verirlər bu şəkildə. Yoxsa nə midir bu məsələ? Niyə belə olmalıdır bu? Azərbaycanda iki telekanaldan biri, üç telekanaldan ikisi Qarabağla adı, bu və ya digər formada Qarabağla bağlı olmalıdır. Eyni zamanda radio o şəkildə olmalıdır. Amma bugünə qədər yoxdur. Mən bildiyimə görə internet deyək ki, resurslarına söykənən Qarabağ adında deyək ki, telekanallar var. Amma onlara heç bir dəstək verilmir. Epizodik hansı nələrsə çəkib göstərirlər. Adları var. İmkan yoxdur da. Orada mən tanıdığım savadlı səviyyəli intellektli dostlarımız orada cəmləşiblər. Və cəhd eləyirlər Qarabağ adına televiziyanı açmağa, amma heç imkan verilmir. Niyə? Hesab edirik ki, ümumi respublika yayımı səviyyəsində ən azından bir neçə adda Qarabağ telekanalı olmalıdır. Şəxsən biz belə bir ad təlif edirik ki, Azad Qarabağ uğrunda telekanal. Qısaldılmış variantında yazılır, AQU, Azad Qarabağ uğrunda TV, AQU TV. Azad Qarabağında TV böyük bir təbliğat maşını rolunu oynaya bilər bu. Bir rupor rolunu oynaya bilər bu. Bəs təhrif edirik bunu. Və digər istiqamətdə. Bununla bağlı mən istədim ki, ön söz rubrikasında bu məsələni bir daha diqqətinizə çatdırım. Və gələn həftə ərzində bu məsələlərlə bağlı müraciətlərimiz olacaq. Bu həftə ərzində müraciətlərimiz olacaqdır. Görüşlərə cəhd edəcək. Əgər alınmazsa bu görüşlər, müraciətlərimizə reaksiya verməsələr, nəticə çıxarmasalar, Qarabağ təşkilatının belə bir fikri var ki, həmin telekanalların qarşısında aksiyalar keçirmək, etiraz aksiyaları keçirmək, onları məcbur eləmək ki, xalqın ictimai rəyin tələblərinə uyğun olaraq mövqe tutsunlar, verilişlərini təşkil eləsinlər. Belə, davam edirik və bu günlərdə bizim üçün ağrılı olan, faciəli olan tarix 4 iyun, deyək ki, qiyamı,
qanlı faciəli hadisələrinin növbəti il dönümüdür, 26-cı il dönümüdür, 1993-cü ildə baş vermişdi. Çoxlu yazılı bundan bağlı və mən hesab edirəm ki, bir qədər də tendensiyoz, meyilli şərhlər verilir, hər kəs öz pəncərəsindən baxmağa çalışır. Amma mən hesab edirəm ki, bunun üzərində geniş dayanmaq vaxtımız da yoxdur, başqa mövzular çoxdur. Amma hesab edirəm ki, bir neçə baxımdan Azərbaycan üçün həm dərs götürməli bir tarixidir, eyni zamanda faciəli bir tarixidir. Yəni, o baxımdan faciəli idi ki, Azərbaycanın ərazisində qısa bir müddətə də olsa vətəndaş müharibəsi vəziyyəti yarandı. Azərbaycan vətəndaşları bir-birinə silah çəkdilər, güllə atdılar və hər iki tərəfdən, yəni hər iki tərəf deyəndə elə tərəfin hamısı özümüzün Azərbaycan vətəndaşlarıdır, Azərbaycanlılarıdır. Amma sadəcə olaraq üzə dayanmışlar və bir-birinə güllə atırdılar, hər iki tərəfdən ölənlər oldu, həyatını itirənlər oldu. Bu baxımdan faciəlidir, vətəndaş müharibəsi deyək ki, formasını almasından bağlı faciədir bu. Qəbul olunan deyil, mənfi bir səhifədir. Digər tərəfdən çevrilişlə hakimiyyətin dəyişdirilməsi forması qoyuldu. Çox xoşa gəlməyən bir tendensiyidir. Silahlı çevriliş faktik olaraq ortaya gəldi. Bu baxımdan mən hesab edirəm ki, dərslər çıxarılmalı idi. Yaxşı bir hal deyildi bu. Digər tərəfdən Azərbaycanda hakimiyyət böhranı yarandı. Hakimiyyət böhranı, çox dərin, sərt bir hakimiyyət böhranı yarandı. Başqa bir tərəfindən ibarət ki, bu yaranmış vəziyyət nəticə itibarilə Qarabağın başında çatdırdı və torpaqlarımız xeyli ərazi, daha doğrusu indi dediyimiz işğal altında olan ərazilərin böyük bir hissəsi məhz həmin hadisələrin vaxtında və ondan sonraki dövrdə işğal olundu. Yəni, burada söhbət ondan gelir ki, biz hər şeyə açıq gözlə baxmalıyıq. 1991-ci ildən başlayaraq biz və ərazilərimizi itirə-itirə gəlirdik biz. 91-ci ildə hər kəs öz məsuliyyətini dərk eləməlidir. Heç kəs özünə bəraət qazandırmamalıdır. Hər şeyin gözün içindən düz baxmalıyıq biz. 91-ci ildə əsasən Dağlıq Qarabağdakı 57 yaşayış məntəqəsi var idi. Şuşa və Xocalı bir neçə digər yaşayış məntəqəsi istisna olmaqla 91-ci ilin sonu üçün Dağlıq Qarabağdan Azərbaycanlılar çıxarıldı. 91-ci ilin sonu üçün Ermənistan deyilən qəlbi Azərbaycan torpaqlarından Azərbaycanlılar çıxarıldı. 300 minə qədər Azərbaycanlı zorla faciə ilə çıxarıldı. 92-ci il ərzində bu hadisələrdə hər kəs öz məsuliyyətini dərk eləməli. 91-ci ildə Azərbaycanda hansı hakimiyyət mövcud idi? Hakimiyyət öz məsuliyyətini etiraf eləməlidir. 92-ci ildən etibarən Azərbaycanda kimlər hakimiyyətə nəzarət edirdi? Xalq cəbhəsi və deyək ki, bir qədər Ayaz Mütəllibov, mart ayına qədər, ondan sonra Yaqub Məmmədov hakimiyyətdə idi. Və burada mən hesab edirəm ki, heç kəs üstünə atmasın, həmin dövrdə xalq cəbhəsi də məsuliyyətləşirdi torpaqların işğalında. Eyni zamanda hakimiyyətdə olan Ayaz Mütəllibov və yaxud Yaqub Məmmədov məsuliyyətləşirdi. Və ondan sonraki dövrlərdə də yenə deyirəm ki, burada bir-birinin üstünə atmaq söhbəti getmir və sözümüz ondan ibarətdir ki, 93-cü il İYUV əziyyətinə gətirib çatdırılmasına görə hər kəs öz məsuliyyətini dərk eləməlidir. Yəni, bu günlərdə o Ərəfədə mayın 26-sında Müdafiə Komitəsinin protokolları dərc olundu. Onu hərə özünə uyğun şəkildə yozur. Amma mən hesab edirəm ki, mənim mövqeyim, mənim yanaşmam həmin dövrün tədqiqatçısı kimi həm də mənim yanaşmamdan ibarətdir ki, çox böyük səhvlərə yol verildi. Həmin dövrdə bu və ya digər formada Azərbaycanda vəziyyətə təsir eləmək edən ictimai siyasi qüvvələr, hərbi qüvvələr hər biri həmin vəziyyətin yaranmasına görə məsuliyyət daşıyırlar. Hakimiyyətdə olanlar da məsuliyyət daşıyırlar. Eyni zamanda hakimiyyəti iflic vəziyyətinə salanlar da məsuliyyət daşıyırlar. Ona görə də o dövrün acı hadisələrindən biz dərs çıxartmalıyıq, nəticə çıxartmalıyıq ki, Azərbaycanın mövcudluğu təhlükə qarşısına qoyulmuşdur. Çox təhlükəli bir vəziyyət Azərbaycanın şimal hissəsinin şimalında xeyli ərazi sadvalçılar deyilən ünsürlərin nəzarəti altına keçmişdi. Cənub tərəfdə əl-i kiramçıların nəzarətinə keçmişdi.
Yəni çox faciəli bir vəziyyət yaranmışdı. Ona görə də yenə də mən deyirəm ki, tarix öz qiymətini verəcəkdir, obyektiv bir qiymət veriləcəkdir bütün hadisələrə, amma bu günləri heç kəs özünə bəraət qazandırmağa çalışmasın. O cür faciəli bir vəziyyətin yaranmasında hər kəsin günahı vardır. Müxalifətdə olanların da, hakimiyyətə gəlmək istəyənlərin də və hakimiyyətdə olanların da təbii ki. Belə, bu məsələ ilə bağlı, əgər suallarınız varsa, qayıdarıq bu məsələlərin üzərində. Çox geniş bir məsələdir. Bunların hamısının üzərində genişlənsək, gərək çox heç nəyə həyat edə bilmərik onda. Və başqa bir məsələyə mən keçmək istəyirəm ki, bu son indi yaranmış vəziyyət müəyyən cəhətdən elə 1993-cü ilin iyun dövrünü xatırladır. Yenə də hər şey Qarabağ üzərindədir. Qarabağın işğal altında qalması insanları bir səbirsiz vəziyyətə gətiribdir. Bir tərəfdən tələblər ortaya qoyulur, ittihamlar səsləndirilir, bir tərəfdən müxtəlif təşəbbüslər edilir, bir tərəfdən fikirləşir ki, təşəbbüs olunması yaxşıdır. Pis olardı ki, cəmiyyətdə torpaqlarımız işğal altındadır və hamı da biganə şəkildə bu məsələyə kənarda müşahidə edir. Çox pis vəziyyət olardı, böyük bir faciə olardı. Yəni, işğal özü faciədir. Amma işğaldan da daha artıq faciə odur ki, sənin torpaqların işğal altında ola və səni əhaliyin, düşünən insanları, partiyaları, təşkilatları, alimləri, ictimai xadimləri kənardan da müşahidə edib baxalar. Çox faciə, ən dəhşətli faciə odur. Ona görə də bu günlər Azərbaycan cəmiyyətində bu yaranmış vəziyyətlə bağlı müxtəlif təşəbbüslərin edilməsi, istər qayıdırıq, istərlə Qarabağa qayıdırıq, müəyyən mənada yaxşı aldı. Amma bu məsələ əgər pərakəndə şəkildə həyata keçirilirsə, hansısa mərkəzlərin sifarişi ilə həyata keçirilirsə, yəni necə ki 1990-cı ilərin əvvəllərində, tutaq ki, Qarabağ bölgəsində, cəbhə bölgəsində, düşmənin üzə dayanan yerdə batalyonlar yaranırdı, hərəsi Bakıdan bir nəfər tərəfinə idarə olunurdu və onlar da onları bir araya gəlməyə qoymurdular. Və yaxud xalq cəbhəsi yaranırdı, orada başqa bir təşkilat yaranırdı, başqa bir təşkilat yaranırdı. Bir-birinə qarşı dayanırdılar. Bir mərkəzdən, vahid bir mərkəzdən idarə olunma yoxdur. Çox faciəli bir vəziyyətdir bu. O dövrdə xatırlayırsınız, Nicat cəmiyyəti vardı. Famil Mehdin, rəhmətli Famil müəllimin rəhbəri elədiyi çox vacib də bir cəmiyyətidir. Tələntələsi formalaşmış bir cəmiyyətidir. Düzdür, Qarabağ Yardım Komitəsində vardı. Amma Qarabağ Yardım Komitəsində təhsil imkanları demək olar ki, yox dərəcəsində idi. Və daha çox müəyyən yardımları toplayıb bölgələrə çatdırmaqla və bölgələrdən çıxan qaçqınlara çatdırmaqla məşğuludu. Nicat cəmiyyəti də daha çox çalışırdı. Cəbhə bölgəsində də çox olurdu. Ruhlandırmağa çalışırdı, təbliğat aparırdı. Amma daha çox qaçqınları yerləşdirməklə məşğuludu və ən böyük dəyəkin, xoşa gəlməyən situasiyonlar ibarət idi ki, yerlərdəki situasiya, cəbhə təmas xəttindəki situasiya nə Qarabağ Yardım Komitəsi tərəfindən və yaxud Nicat Cəmiyyəti tərəfindən idarə olunmurdu. Bax, o ən faciəli məsələ, ən qorxulu məsələ ondan ibarət idi ki, hər kəs tələbəli idi, hələ bir qanun qoyurdu ortaya. Onun yerdə torpaqlarımızın o dövrdə 90-cı illərin əvvəllərində yaranmış vəziyyət işğal olunması, mən hesab edirəm ki, bu günlərə çıxaracağımız dərslərdən biri ondan ibarətdir ki, hərə bir tərəfə çəkildi, bir mərkəzdən idarə olunan bir proses yoxdur. Ermənilərdən fərqli olaraq, ermənilərin Qarabağ komitəsi var idi, balaca digər təşkilatlar da yaranmışdı, amma bütün prinsipial məsələlər Qarabağ komitəsi tərəfindən qəbul olunurdu. Hökumətin də qarşısında Qarabağ komitəsinin qəbul etdiyi qərar qoyulurdu. Eyni zamanda cəmiyyətdə də və digər təşkilatların da qarşısında. Ona uyğun olaraq bizdə deyək ki, xalq cəbhəsi idi. Amma xalq cəbhəsinin özünün daxilində də birlik yox idi. Özü də müəyyən bir qərar qəbul həyata keçirə bilmirdi. Pərakəndəlik vardı. Yenə deyirəm ki, bu faktdır. Xalq cəbhəsinin içərisində adamların hərəsinin özünün nəzarət elədiyi bölgələr vardı və yaxud batalyonlar vardı və yaxud yerli şöbələr vardı. Onların sözünü yerinə yetirirdilər. Vahid qəbul olmuş qərarı bəzən görürlər ki, yerinə yetirmirlər ki, yəni bu frankəs bizə söz deməlidir, onda bunu yerinə yetirərik. Yəni bax, ermənilər o şəkildə, o dövrdə mabir şəkildə bir mərkəzdən idarə olunan bir vəziyyətə gəlib çatmışdılar. Amma bizdə elə deyildi. Ona görə mən bu günləri gedən prosesləri o mənada deyirəm ki, təşəbbüs yaxşıdır,
Amma bu təşəbbüs müəyyən mərkəz tərəfindən idarə olunmalıdır. Və bu mərkəz rolunda mən sizə deyirəm ki, bugünləri Qarabağ Azadlıq Təşkilatı oynamalıdır. Və hər kəs də bununla razılaşmalıdır. Kim razılaşacaqsa, xoşluqla gedəcək bu proses. Kim razılaşmayacaqsa, Qarabağ Azadlıq Təşkilatı imkan verməyəcək onun köhnə, dələbəylik prinsipini yaratmağa, kimin ağlına nə gəlir eləməyə imkan verməyəcəkdir. Ona kifayət qədər gücümüz var. Heç kəs oynaya bilməyəcək Qarabağın taleyi ilə. Ona imkan verilməyəcək artıq. Yəni, nümunə üçün mən sizə deyim, yəni ki, getdikcə artacaqdır bu. Bir nəfər cavan oğlandır. Bir neçə il bundan əvvəl Qarabağın nicatını ermənilərlə dialogda görürdü. Erməni gənclərindən Tiflisdə, Avropanın müxtəlif şəhərlərində yiyib içmək məclislərini düzəldirdilər. Və bizə qarşı da Qarabağ Azadlıq Təşkilatına hücuma keçirdilər ki, Qarabağ Azadlıq Təşkilatı nə müharibə müharibə deyil. Biz bunları görüşməklə, öpüşməklə, bir yerdə erməni qızlarıyla rəqs eləməklə yaratmalıyıq bu mövqeyini. O dövrdə də biz onları neytrallaşdırmaq. Nəyə qədər bu cəhdlər olubdur? Yəni, xalq diplomatiyası xətti ilə ən azından 2001-ci ildə üzü bu tərəfə nə qədər cəhdlər olubdur? O, deyək ki, pərakəndəlik yaratmaq, başqa xətləri yeritmək Azərbaycan cəmiyyəti qabağını almış onların hamısını. İndi də alınacaqdır, amma yenə də deyirik ki, təşəbbüsləri varsa, bir koordinasiya olunmalıdır. Bu da koordinasiya funksiyasında Qarabağ Azadlıq Təşkilatı həyata keçirir. Ora bura heç kəs dartmasın. İndi tədbirlər keçirirlər, indi baxırıq, müəyyən həddə qədər baxırıq, müəyyən həddi keçəndə onlara stop, dayan, tapşırığı veriləcəkdir bizim tərəfimizdən. İndi bax bu, Ramin Hacılı, dünənə qədər ermənilərlə dostluğun, qardaşlığın təbliğatçısı, indi Qarabağa qayıdırıq şüarı ilə elibdir. Horadizə, ayın 8-inə saat 4-də cəmaat yığışsın, gözü piyada gedir ora. Piyada getmək onun təşəbbüsün 99-cu ildə biz eləmişik Qarabağa yürüş aksiyası keçirmişik, cəhd eləmişik daha doğrusu. Həmin vaxtı iki, bizim heyətimiz iki istiqamətdə, Bakı Horadiz istiqamətində və Bakı Ağdam 4 yol istiqamətində marşrutu gedib ətraflı şəkildə öyrənmişdik biz. İki dəfə hər birindən adamlarımız qrup gedib öyrənmişdik ki, harada gecələmək olar, piyada getməyə nəzərə tuturduq. Neçə gün, gündə neçə saat getmək olar, neçə günə qətdə, 15-20 günə həmin məsafəni qətd eləmək olar. Yəni, normal şəkildə yolda görüşlər keçirməklə, gecələməklə, yəni bu təhcirlə birbaşa düşdün, getdin, yox. Planımız belə idi ki, bizim ya Horadiz variantı seçiləcəkdi, ya da 4 yol, Ağdam tərtər, bərdə 4 yolu. Və istənilən halda da nəzərə tutulmuşdu, məqsəd ondan ibarət ki, ta ki 15-20 gün ərzindəkin həmin yürüş davam edəcəkdi. Həmin 15-20 gün ərzində yol boyunca harda dayanırdı, harda böyük artıq bizi gözləyirlər, toplantılar keçirilirdi, miting keçirilirdi, müzakirə keçirilirdi və mətbuat vasitəsilə bütün dünyaya çatdırılırdı. Məqsəd də bu ilkin Azərbaycan əhalisi öz torpaqlarına qayıtmaq istəyir. Qovulduqları torpağa qayıtmaq istəyirlər. Yəni, bax, buydu. Yoxsa sən düşmüsən ortaya, güya piyada gedirsən, gedib oradan da yalan edirsən, heç kəs gəlmədi, güya polis saxladı. Məqsədiniz nədir? Məqsədin oydu ki, sən dünyaya göstərəsən ki, mən tək qaldım, elə Qarabağı səndən başqa istəyən yoxmuş. Bunu çatdırmaq istəyir. Sabah ermənilər bu cür hadisələrdə istifadə edəcəklər. Həm məndə çox böyük şübhə var ki, siz Ramin Hacılı erməni mərkəzlərinin sifarişi yerinə getirir. Onun qədə biz baxdıq, elə bir təhlükəli məqamlar yox, nə qeyd, bilsəyik, hansı təhlükəli məqamlar olacaqdır, qarşısını biz də alardıq onun. Amma getdi, cəmiyyət də düzgün qiymət verməyə bacardı artıq. Mən sosial şəbəkələrdə gördüm ki, dünənin dəraduzu, yəni bir neçə ay bundan əvvəl həbsdən çıxarıldı, ya əhvə düşdü, ya nə düşdüsə bilmirəm, dəraduzluq maddəsini həbsdə yatırdı, xaricə gələnlərə deyəsən sələb düzəldirdi. Yəni bu cür adamların ortaya çıxıb meydan sulamağına imkan verilməyəcəkdir o 90-cı illərin əvvəllərində olduğu kimi. Digər, daha ciddi, deyək ki, bu istiqamda müxtəlif təşəbbüslər var. Yəni, ümumi şəkildə biz onlara deyirik ki, hər bir təşəbbüs müəyyən çərçivələr daxilində idarə olunmalıdır. İdarə olunmaq üçün də bir mərkəz olmalıdır. Qarabağ Azadlıq Təşkilatı hamı dəvət edirik ki, yəni, bura bir yerdə, məsləhətləşək müəyyən addımlar atmaq üçün. Hər özünü göstərmək üçün orada bir dərnək yaratdım, burada bir nə yaratdım. Olmamalıdır elə. İmkan verilməyəcək Qarabağın taleyini oynayasınız. Yəni, söhbətin mahiyyəti bundan ibarətdir. Hörmətli ahsaqqalımız Cəmal Əhmədovun təşəbbüsü ilə bağlı qayıdış. Yəni, neçə vaxtı bu söhbət gedirdi. İndi arada incəlik aramızda birbirimizi başa düşürük və ya düşmürük. İndi bir şəkil kampaniyası oldu. Mən eləyini oldum. Öz şəkilimi oradan çıxarılmasını istədim. Bu şəkildə iş eləmək olmaz. Bu şəkildə ancaq özünü göstərə bilərsən.
Yəni vacib bir şərtdir, vacib bir aksiyadır, vacib bir deyək ki, hərəkətdir bu. Böyük bir hərəkətə çevrilə bilər. Amma indi ötən sentyabr ayının birində Cəmal müəllim təşəbbüs elədi. Getdik də şəxsən mənim şahidlərim Pənah Hüseyn, Şahib Süleymanov, digər bizlə gedən heyət. Deyilən yerə də getdik, çatdıq, orada da dayandıq, hamında gözünün qarşısında şəkildə, videoda çəkildi orada. Bir hadisə bir 15-20 dənə polis əməkdaşı vardı onların gözünün qarşısında. Bizi oradan tutdular, apardılar tutaq ki, Tərtər şöbəsinə. Amma təşəbbüs edir, Cəmal müəllim özü gəlib çıxmadı ora və Cəmal müəllimin təşəbbüsündən qoşulanlar nədir? Rəhəm Qaziyev, Nemət Pənahlı bir neçə adam onlarla bir yerdə. Elə yalanlar danışdılar ki, elə yalan danışdılar ki, mənim ayağımın altından yer qaçdı ki, bunların heç bir sözünə inanmaq olmaz. Bunlar elə o vaxtdan 88-ci ildə üzü bu tərəfə ancaq yalan danışmaqla məşğuldurlar. Çünki mənim üzümə yalan danışdılar ki, güya onlar deyilə yerə gəlmişlər, Təkinara gəlmişlər. Təkinarda biz olmuşuq orada. Heç biriniz də olmamışsınız orada. Nəsə bizim üzümüzə bu ağ yalan danışırsınız? Yəni bu yalana bürünmüş hərəkət ortaya çıxır. O pərakəndəliyi olandı hörməti Cəmal müəllim. Siz çox böyük hörmətiniz var. Yalnız da başa düşürük. Amma hər şey düşünülmüş şəkildə həyata keçirilməlidir. Bu günləri şəkil paylamaqla ki, ay cəmaat gəlin gedək, qayıdırıq yurdumuza. O iş deyil. Nəticəsi olan iş deyil. Müəyyən mübahisələr olacaq, müəyyən müzakirə olacaqdır. Amma onun mexanizmini tapmalıyıq ki, o dediyiniz planı həyata keçirmək üçün hansı mexanizm ortada olmalıdır? O mexanizm yoxdursa, bu cür söhbətlər, bu cür danışılan heç bir mənası yoxdur. Yəni, ona görə də biz o prosesdə iştirak eləmirik. Nəticəsi olan bir işi görmək lazımdır. Ona doğru getmək lazımdır, onu hazırlamaq lazımdır. Belə, yəni, bax, bu məsələyə mən istədim ki, müəyyən fikir ayrıqları var, müəyyən, deyək ki, kimsə bəyənir, kimsə bəyənmir. Amma ona görə də mən bu məsələyə münasibət bildirməyə borc bildim. İndi suallarımız gəldi, bizim köməkçilərimiz sualları hazırlayıb veriblər, sizin yazdığınız sualları. Sənan Həsənli salamlayır bizi, əleykə salam. Sənan bəy, Sahib Musayev salamlayır, əleykə salam, Sahib müəllim. Rabil Əliyev, cəhbədə hər gün həyatın dəyişən var, konkret təkliflər lazımdır irəli sürmək. Rabil bəy, belə mənim danışığım da o istiqamətdədir. Biz də çox təəssüf edirik ki, cəbhə bölgəsində, ateşkəs dövründə bizim əsgərlərimiz, zabitlərimiz həyatını itirir. Düşmən gülləsindən tuş gəlir, bu bizi yandırır. Ona görə yandırmır ki, bizim əsgərimiz və yaxud zabitimiz həyatını itirir. Əsgər, zabit, azərbaycanlı üçün mən daxil bu vətən yolunda, torpaq yolunda ölmək üçün yaranmışıq. Həyatımızı qurban vermək üçün yaranmışıq. Amma ateşkəs dövründə bu həyat veriləndə mənasız bir iş olur. Döyüşdə verilməlidir, döyüş başlamalıdır, müharibə başlamalıdır. Bizim təhrimiz bundan ibarət, dəvələr nəyəmişik bunu. Bilal Dündar, Bilal bəy Türkiyədən qoşulur, salamlayır bizi və savaş olmadan barış olmaz, Bilal bəy deyir. Torpaqlar geri alınmadan heç bir barış, gerçəkçi barış deyildir. Çox sağ olun, dəyərli Bilal bəy, mən sizə təşəkkür edirəm qoşulduğunuza görə, izləyirsiniz bilirəm bizim verilişləri. Bilal bəy, Türkiyədə fəaliyyət göstərən Azərbaycan Dərnəkləri, Türkiyə-Azərbaycan Dərnəkləri Federasiyonunun başqanıdır. İllərdir, 10 illərdir bu işə zəhmət verir, çox böyük əziyyəti var, zəhmətləri var və Qarabazlar təşkilatı ilə Bilal bəyin təşkilatı arasında əməkdaşlıq haqqında sənədimiz də var, protokolu imzalamışıq. Bu yaxınlarda bir daha həmin protokolu təzələməklə bağlı fikrimiz var və çox böyük işlər görür. Yəni, son hadisələrdə Qars şəhərində, mən birazdan gələcəm o məsələnin üzərinə, xoşa gəlməz bir proses baş verdi. Orada HDP-nin Kürd əsrli nümayəndəsi bələdiyyə başqanı seçilibdir və o artıq erməniləri isti münasibətə başlayıbdır. Ermənistandan universitet müəllimləridir, İdman Nazirliyinin nümayəndələridir. Onların nümayəndələrini çox isti şəkildə qəbul eləməsi ilə bağlı elə haray salanlardan, ilk haray salanlardan biri də Bilal bəy oldu. Yazdı, çıxış elədi mətbuatda, bizə göndərdi, biz də onu bizim mətbuata verdik, qoşulduq, dəstəklədik. Yəni, Bilal bəy belə bir insandır. Azərbaycanın ürəyi ilə, könlü ilə bağlı olan bir insandır. Düz Azərbaycanda onu incidənlər də var. Necə ki, biz Azərbaycandakı bir çox məmurlardan əziyyət çəkirik, səviyyəsiz,
mənasız, Azərbaycanın milli maraqlarını, dövlət maraqlarını başa düşməyən məmurlardan əziyyət çəkirik. Eyni zamanda xaricdə də, Azərbaycandan kənarda da bizi sevən insanlar da o məmurlardan əziyyət çəkirlər. Azərbaycan üçün çalışan insanlar da o məmurların əlindən qan ağlayırlar. Zülm eləyir o məmurlar, həmin o Azərbaycanı ruhdan salırlar, küstürürlər o insanları. Yəni, Bilal bəyin də belə incikliləri var, inşallah yoluna qoyular hər şey. Kəmalə Mahmudova. Akif bəy, salamlayır bizi, əleyke salam. Erməni nazir deyir ki, torpaq verməkdən söhbət belə gedə bilməz. Sülh onlara bu cür yaşamaq üçün lazımdır. Bu cür nöqtəyə son qoymaq istəyirlər. Son qoymaq istəyirlər. Sülhə ancaq biz deyirik, onlarsa vaxt udmaq üçün saxtakarlığı deyirik. Kəmalə xanım, tamir etsinə razıyam. Siz Nastakanyanı deyirsiniz, Ermənistan xaricdən naziri və açıq şəkildə jurnalistlərlə görüşündə ona sual verdilər ki, mövqeyiniz nədir və deyirlər ki, siz torpağı satırsınız. Ona deyirik ki, heç bir torpaq satmaqdan söhbət yetmir. Azərbaycana bir qarşıda torpaqda qaytarılmayacaq. Bu təbiidir, bu Ermənistanın mövqeyi və istəyidir. Əgər bizim tərəfimizdən təpki olmasa, biz savaşı, müharibəni başlamasaq, erməniləri qovub əmin ərazilərdən çıxartmasaq, onun arxasında dayananlarla, ən azından onları neytrallaşdırmasaq, onların ermənilərin arxasında dayananlarla, ermənilər ağalı verəcək bizim torpağımızda. Ona görə də biz yolunu tapmalıyıq, kəmini tapmalıyıq, cəmiyyətdə bu ölkədə olmalıdır, cəmiyyət Azərbaycan hakimiyyətini həm məcbur eləməlidir, təzik eləmə, həm arxasında dayanmalıdır. Və Ermənistanın torpaqlarımızdan çıxması üçün müharibə yolundan başqa bir yol yoxdur. Yəni, mən indi birazdan gələcəm vaxt çatısı onların üzərindəki Azərbaycanın ən sülhpərvər insanları da artan müharibə deyirlər. Azərbaycan cəmiyyətində hər yerdən artan müharibə savaş tələbi qoyulur. O savaşı başlamaq üçün şərt Rusiyanın neytrallaşdırılmasıdır. Şərt Rusiya cəmiyyətinə və dövlətinə çatdırmağı bacarmalıyıq ki, regionda onların müttəfiqi Azərbaycandır. Ruslara, Rusiya düşmən deyib dayanmaq olmaz. Hər dövlətin özün maraqları var. İranın öz maraqları var, Türkiyənin öz maraqları var, Rusiyanın öz maraqları var. O maraqları nəzərə almaqla, o maraqları bizim öz maraqlarımızın, Azərbaycanın maraqlarını uzlaşdırmaqla Ermənistanın meydanda tək qoymalıyıq biz. Yoxsa biz Rusa da düşmən deyirik, İrana da düşmən deyirik və onları da Ermənistanın arxasına çeviririksə, onda bizim heç bir nəticəmiz olmayacaqdır. Ona görə də burada məsələn mahiyyət ondan ibarətdir ki, Rusiya ilə münasibətləri biz normallaşdırmağa çalışmalıyıq. Rusiyanı inandırmalıyıq ki, Azərbaycanda onun maraqları var. Azərbaycan daha çox onun müttəfiqi ola bilər, strateji müttəfiqi ola bilər regionda. Ona görə də bu şəkildə biz addımızı atmalıyıq. Rövşən Əmid, Akif müəllim, Cəmal Əhmədov niyə dəstəkləmirsiniz? Rövşən bəy, yəqin ki, mən danışandan sonra əvvəl yazmışdınız bu sualı. Cəmal müəllimlə bağlı mən dedim, bir daha deyirəm ki, Cəmal müəllimə çox böyük hörmətimiz var. Ağsaqqal bir insandır, müharibədə də əziyyət çəkmiş bir insandır. Bu günlərdə Qarabağ yanğısı ilə yanır. Amma bizim mövqeyimiz ondan ibarətdir ki, birincisi, atdığımız addımları məsləhətləşməliyik, bir yerdə atmalıyıq. Məsləhətli don gen olar. İkincisi, hansı bir addımı planlaşdırırsa, o işin xeyirli olmalıdır və nəticəsi olmalıdır. Bax, o prinsipləri əsas götürməliyik. Yoxsa görüntüsü gözəl olsun ki, ayrıca maat gəlin, gedirik, biz partizan müharibəsini başlayırıq, hamı da desin ki, filan kəsə afərin, afərin filan kəsə, görürsünüz nə deyir? Özünün hörməti qalxdı, amma hamı da bilir ki, o partizan müharibəsini başlayan deyil, ideyanın özünə biraz hörmətdən saldı, nəticə də olmadı. Biz bu cür populizmin tərəfdarı deyirik. Elxan Hacıyev, Akif bəy, müzakirələrdən əl çəkməyin vaxtı çoxdan bitib. Reallığa keçmək lazımdır. Ermənilər Artsax Respublikasını dünyaya tanıtdırır. Siz də müzakirə axtarırsınız. Bəli, Elxan bəy, yenə də işə keçmək lazımdır. Amma yenə də deyirəm, mən hər dəfə deyirəm, bəzən dostlarımız bizə deyirlər, biz özümüz də deyirik ki, nə qədər danışmaq olar, yoruldu danışmaqdan. Amma nə qədər ki, düşmən danışır. Nə qədər ki, düşmən təbliğatını aparır, sözünü deyir. Necə ki, burada ermənilər orada bir dənə söz dedi, o saat bizdə Azərbaycan cəmiyyəti bir-birinə deyir. Eyni dərəcədə də buradan da onların cavabları verilməlidir. Təhcib dövlət səviyyəsində yox, dövlət məmuru səviyyəsində yox, deputat səviyyəsində yox. Cəmiyyət səviyyəsində olan cavabları verilməlidir. Cavab deyəndə daha dəyərli ki, biz elə deməli danışmalıyıq ki, onlar bizə cavab vermək məcburiyyətinə qalsınlar. Bizim burada deyiblərimiz canlı yayılır, bütün dünya yayılır. Tərcümə edirlər, bütün Ermənistanda baxırlar onlara. Bütün onlar da
qıcıqlandırır onları da. Onları da bir təlaşa salır onları da. Yəni söz davasında da olmalıyıq, o bir davada da olmalıyıq. Hər ikisində Qarabağ təşkilatı həmişə olubdur. Qarabağ təşkilatı təkcə danışmaqla kifayətlənmir. Qarabağ təşkilatı ən azından 20 ildir ki, ermənilərin Azərbaycana gəlib burada o xalq diplomatiyasını başlamaq, azərbaycanlılarla mehribanlaşmaq, dialoqu başlamaq cəhdlərinin qarşısını Qarabağ təşkilatı tək başına alır. Düz 20 ildir. Bu yolda döyülürük, polisə düşürük, tutuluruq, işdən çıxarılırıq və s. və ilaxır. Amma nəticəyə nail olmuşuq ki, erməni o planı yerinə yetirə bilmədi. Ha, bu günlərdə gəl, biz deyirik ki, hakimiyyət müharibəni başlamalıdır, müharibə olmalıdır. Hakimiyyət müharibəni başlamışsa, desin ki, bacarmırıq, onda Qarabağ təşkilatı, onda biz çıxırıq ortaya ki, biz başlayırıq müharibəni. Biz gedirik müharibəyə, biz gedirik partisan müharibəsi olur, nə olur, adını nə qoyursa qoyur. Amma hökumətimiz varsa, hökumət məcbur eləməliyik bu addım atsın. Rövşən Fətiyev, mən əsəbləşirəm açığı desəm, bizə hər saat, hər gün, hər həftə hətta bir güllə atan dıraların boş başına min atanlar, bombalar yağdırmalıyıq. Dırna arası ateşkəs dövründə cəmaatın gənc uşaqları həlak olur. Buna son qoyulmalıdır. Rövşən bəy, dediklərimizlə mövqeyimiz üst-üstə düşür və yenə də demişik və bu təhvil artıq səslənir. Yəni, tutaq ki, mən dünən sırağa gün həftə ərzində Azərbaycan deyir o sülhpərvər insanları. Tutaq ki, Eldar Namazov deyir ki, müharibədən başqa yolu yoxdur. Tofiq Zülfüqarov, keçmiş xarici işlər naziri deyir ki, müharibədən başqa yolu yoxdur. Səhv eləmirəmsə, Qüdrət Həsənqulov təklif elədi ki, Xocalı aeroportunda o eniş uçuş zolağını vurmaq lazımdır. Dronları qaldırıb vurmaq lazımdır ki, orada nə bir helikopter düşə bilməsin, nə də bir təyyarə düşə bilməsin. Yəni cəmiyyətdən bax bu təhvilərin hamısı gəlir. Hamısı gəlir, hamısı da amma bunu hakimiyyət icra eləməlidir. Cəmiyyətdə artıq hamı bu mövqeyindir. O yaxşı bir prosesdir. Muxtar Əli, ya Qarabağ ya ölüm. Allah köməyiniz olsun qardaş. Şuarımız o da, hamımızın şuarı oldu. Rabil Əliyev, biz təklifi Akif bəydən gözləyirik. Xankəndində futbol açılışı etdilər ermənilər. Bax, bu faciədir. Bəli, Rabil bəy, faciədir. Təlif də ondan ibarətdir. Həmişə demişik biz. Həm Azərbaycanda olan hakimiyyət, həm beynəlxalq təşkilatlar bizim sözümüzü eşidib addım atmaları üçün Qarabağ uğrunda mübarizə aparan insanların təşkilatlanması olmalıdır. Gücümüz sayımızdadır. O qədər sayımız çox olmalıdır ki, biz dediyimiz sözü hər kəs eşitsin. Biz deyəndə ki, Azərbaycan Müdafiə Naziri əmr verməlidir, Xankəndi vurulmalıdır, o təzyiqin qarşısında qaçmamalıdır, vurmalıdır. Biz deyəndə ki, beynəlxalq təşkilatlar Ermənistanı işğalçı kimi tanımalıdır, beynəlxalq təşkilat o tələbin qarşısında dayanmadan, tələbin eləmədən qərar qabır, çünki o təzyiqimizi hiss edəcəkdir. Ona görə də o təzyiqi, o birliyi bir araya gətirmək üçün biz çalışırıq. Təşkilatlanma dediyimiz odur ki, hər kəs hərə bir yanda oturub ya giləylənir, ya şeir yazır, ya nə bilim, ürəyini tutub yıxılır. Yox, hamı gəlib bir yerdə olmalıdır. Qarabağ Azadlıq Təşkilatında. Mərkəz budur, Qarabağ Azadlıq Təşkilatıdır. Kim bugün Qarabağın azadlığını istəyirsə, qıraqdan durub bizi itham eləməsin, deməz, gəlsin bura Qarabağ Azadlıq Təşkilatına. Mənim idarəçiliyimdən, rəhbərliyimdən narazıdırsa, gəlsin otursun burada, başqa birisini rəhbər seçsinlər. Özünü rəhbər seçsin burada. Amma birləşmək yeri buradır, Qarabağ Azadlıq Təşkilatıdır. Başqa bir yer axtarmayın, hər hansı bir oyuncaq buradır qoyub, 500 nəfəri yığılır oradakı nə, yığışmışam biz burada. Mənasız bir şeydir o. Bəzən görsək ki, bizim Qarabağ Təşkilatından ayrılıb müəyyən təşkilatlar yaradırlar. Ayrılandırlar, deyirlər ki, Qarabağ Təşkilatı nə qədər fəaliyyətsiz bəyanat verəcək, nə edəcək? Əslində işte görürlər ha işin içərisində. Ayrılandan sonra keçir, bir ay keçir, beş ay keçir, bir il keçir. Görürlər, ayrılır da orada bir bəyanat verməkdən başqa ayrı bir şey yoxdur. Qardaş, onu biz də eləyirdik burada. Hələ əlavə də ondan 10 qat artıq iş görürdük də. Sən niyə burdan yeni orada nəsləri desinə falan kəs səbəbdi? Flankət qalxoz sədridir, Cəmal müəllim demiş. Belə, Almaz Alıqızı Allah verdiyə var. Bu 5 şahinin qaytarılması məsələsi var ki, heç onu qaytaran deyirlər. Bu məsələni də gündəmə gətirməklə biz bir az da vaxt uzadırlar. Bu belə deyilmi? Bilirlər ki, bununla heç kim razılaşmayacaqdır. Nədən Qarabağın qaytarılması 26-27 ilə kimi uzandı? Bu məsələnin həlli barədə hələ də uzana bilərmi?
Almaz xanım, əgər Azərbaycan cəmiyyəti, çox sağ olun sualınıza görə, mövqeyinizə görə, əgər Azərbaycan cəmiyyəti bu qədər susqun vəziyyətdə qalacaqsa, ilindən sonra neçə on illər desəniz uzanacaqdır. Bizim döyücü dostlarımızdan biri, Qarabağ Təşkilatının Ağsaqqallar Şurasının üzvü, şəhid atası, özü də Qarabağ döyüşlərində əvvəldən axıra qədər döyüşmüş Hacı Əkbər Rüstəm, onun bir sözü var. Deyir ki, ondan soruşurlar ki, Qarabağ nə vaxt alınacaqdır? Alınacaqdır, azad olunacaqdır Qarabağ. Deyir, biz istəyirik ki, Qarabağın azad olunmasını. Yəni, istəmək o demək ki, hərəkətinlə göstərməlisən. Hərəkətinlə göstərmək üçün gəlməlisən Qarabağda təşkilatına, təşkilatlamalıyıq burada bir yerdə. Yəni, bax, budur. Mən Əkbər müəllim mövqeyini tam dəstəkləyirəm. Marif Musayev, Allah evini tiksin, 21-ci əsrdir, sən burada cəmaatın başını qatırsan, dünya ermənilərə qran tayırı, onlar da ordumuzu əsgərlərini vururlar. Marif bəy, çox sağ olun, ağırlı məsləhətinizə görə və bizi itham elədiyinizə görə təşəkkür edirəm. Mən cəmaatın başımda sən demə qatırmışsam və cəmaatı alladıran oradan da dünya ermənilərə qran verir. Yoxsa mən danışmasaydım, cəmaatın başını qatmasaydım, ermənilərə heç kəs heç nə verəsi deyildi, verə bilməzdi. Elburu Sağdamlı. Bəyənilsin Akif bəy, Qarabağ kanalı görünür, bu hakimiyyətə sərf eləmir. Heç vaxta sərf eləməyəcək. Telekanal deyirsə, Elbrus bəy, çox sağ olun Elbrus bəy, təşəkkür edirəm. Elbrus bəy, o məsələni də qoyuruq, deyirik, dedikcə nə eləyəcəklər? Yenə də deyirəm ki, bizim sözümüzü eşitmələri üçün güc olmalıyıq. Gücümüzlə hesablaşsınlar, təhsil imkanlarımızla hesablaşsınlar. Şamir Cəfərov, Akif bəy, 30 il əvvəl olanlarla bağlı indi kim desə məsuliyyət axtarmaq mənasızdır. İndiki vəziyyətdə üstünə öhdəlik götürmüş və 30 ildir lazımı gözlərlərdən danışın. Mən dallarla danışam Şamil bəy. Sadəcə olaraq 4-cü iyun hadisələri il dönümü idi. Yəni bütün sosial şəbəkələrdə onunla bağlı danışılırdı və biz də münasibət bildirməyə bilmərik. Başımıza gələn faciənin kökü ilə bağlı münasibət bildirməyə bilməzdik biz. O mənada mən bildirdim ki, 93-cü ildə əgər Azərbaycan cəmiyyəti bir yerdə olsaydı, Azərbaycan müxalifətinin, Azərbaycan hakimiyyətinin Qarabağ məsələsini birləşə bilsəydi, bizim torpaqlarımız əlavə olunmazdı və işğalda olanlar da azad olunardı. Və ona görə biz bir baxış keçirdik, razıyam sizə Şamil bəy. Nəsib Cəfərov, Akif bəy, müharibəni dövlət edir. Ali Baş Komandanı, Müdafiə Naziri var, əmri onlar verir. Xalq öz başına gedib, torpaq azad eləmir. Əgər hakimiyyət xalqı sülhə hazırlayırsa, hansı müharibədən danışmaq olar? Bəli, Nəsib müəllim, hörmətli Nəsib müəllim, hakimiyyət təbiidir ki, təbii ki, hakimiyyət deməli, oturubdur, yerlərdə rahatdır, vəzifədədirlər, imkanları, şəraitlər hamısı var. Öz başına olsalar, onlar müharibəni başlamayacaqlar. Hakimiyyət eləməlidir, biz də bunu həmişə demişik. Bəzən bizim üzümüzə gəlirlər ki, niyə müharibəni başlamırsınız, niyə Qarabağı azad eləmişsiniz? Yəni, bunu hakimiyyət eləməlidir. Bizim də işimiz cəmiyyət olaraq, təşkilat olaraq, hakimiyyət o təzyiqi göstərmək lazımdır ki, hakimiyyət müharibəni başlasın. Biz hakimiyyətə düşməncəsindən təzyiq göstərmək. Mən yenə deyirəm, bax, bundan əvvəlki Şamil bəy dedi, ona cavab verəndə bildirdim ki, 88-ci ildə, 92-ci ildə, 93-cü ildə hakimiyyətdə olan qüvvələrə əgər müxalifət dəstək versəydik ki, nə deyirsiniz dəstək veririk, müharibənin başında arxanıza dayanmışıq. Hansı adım atırsan arxanıza dayanmışıq, Qarabağ azad olmuşdu, qutarmışdı. Amma elə olmadı, 93-cü ildə, bax, iyun əvvəlində hərbi müxalifət bir tərəfdən ortaya çıxdı, Etibar Məmmədovun müxalifəti bir daha ortaya çıxdı və Əlifəz Elçibək hakimiyyətini elə bir günə saldırır ki, Əlifəz Elçibək hərəkət edə bilmədi. Yəni, ona görə də, bax, biz təəssüf istəyirik onu deyirik. Bu günləri də biz hakimiyyətə münasibətdə 30 ildə nəticə yoxdur. Yəni, 30 ildə bir Lələtəpə, bir də Naxçıvan ərazisindəki torpaqların azad olunması ilə fəxr eləmək qəbul olunmur bu. Biz qəbul eləmirik bunu. Amma yenə də düşməncəsinə getiriyorlar üzərinə. Onların da informasiyası var, onların da xarici dövlətlərin təzyiqi var, xarici dövlətlərin marağı var. Bunların hamısını biz başa düşərək normal şəkildə hakimiyyətə təzyiqimizi addım-addım, günbə-gün artırmalıyıq. O təzyiqin qarşısında hakimiyyət artıq deməlidir ki, mən bu xalqın təzyiqin qarşısında artıq dayana bilmirəm. Yəni, bax, söhbət ondan gedir. Rövşən Qəmbər salamlayır biz, əleyk islam Rövşən bəy. Deməli, Rusiya televiziyasının Salavya sual verdi ki, ABŞ müharibəyə başlayıb İran ərazisini işğal edə bilərmi? Erməni bağlasıran deyir ki, ABŞ
qətiyyən İran ərazisini işğal edə bilməz. Çünki İranda partizan müharibəsi başlayar və ABŞ-ı məğlub edə bilər. Bəs Qarabağ fəalları və ümumiyyətlə Azərbaycan xalqı niyə partizan müharibəsinə yenidən başlamır? Bu məqsədə dünya Azərbaycanlıların müzakirəsinə başlamaq lazımdır. Röşən bəy, hörmətli Röşən bəy, çox sağ olun. Təşəkkür edirəm sizin sualınıza görə, mövqeyinizə, münasibətinizə görə və mən sizin nəzərinizdə çatdırmaq istəyirəm ki, partizan müharibəsi ideyası Azərbaycanda həmişə olubdur. 90-cı illərdə bu ideya olubdur və mən şəxsən bildiyimə görə Əlifət Elçibəyin hakimiyyəti dövründə xüsusi bir qrup da bu işlə məşğul olubdur, tapşırıqlar verilibdir, hazırlıq işləri gedibdir. Çünki partizan müharibəsinin bir tərəfi dövlətə bağlı olmalıdır. Heç bundan çəkinmək də lazım deyil. Çəkinmək də lazımdır. Dövlətə bağlı olmalıdır. İkinci dünya müharibəsində hansı ölkə partizan müharibəsini aparırdısa, bir tərəfi dövlətə bağlı, istər SSR olsun, istər digər işğala məruz qalan ölkə, Fransası olsun və ya başqası olsun, hamısı müəyyən dövlət qurumları tərəfindən ən azından kaydrasiya olunurdu. Və 2000-ci illərin əvvəllərində də cəmiyyətdə bu ideya vardı və 2002-2003-cü illərdə Qarabağ Azərbaycan Təşkilatının bir qrup üzü qrup yaratmışdı, dəstək yaratmışdı ki, partizan müharibəsini başlasınlar. Çox təəssüf ki, onları vaxtları həbs elədilər, qanunsuz silahlı dəstək yaratdıqlarına görə və onlar 9-10 il həbsdə yatdılar hər biri və bir nəfər ömrü yalıbdı, hələ də həbsdədir Məmməd Məmmədov. Və indi də Azərbaycanda zaman-zaman ideya çıxır, çox aktual bir mövzudur və bu dünyada bugün mətbuatda mən gördüm ki, yenə deyirəm, sülhpərvər insanlardan biri, Qabil Hüseynli politologlardan biri fikir səsləndirir ki, partizan müharibəsinə başlamaq lazımdır. Yəni bu fikirlər var, mən hesab edirəm ki, onun ətrafında təbliğat daha da genişlənməlidir və yenə deyirəm ki, hakimiyyətin ən azından mane olmaması lazımdır. Yəni 2003-cü ildə həbs olunan insanların nümunəsi göz qarşısındadır ki, onların üzərinə qanunsuz silah dəstə yaratmaq ittihamı qoyulurlar və həbs edildilər. Ən azından mane olunmalıdır hakimiyyət. Nömrə 2019 sual verir. Nə qədər ki, məcburi köçkünlər ev davası yaxud mebel davası edəcək, Qarabağ unudulacaq, Qarabağ Qarabağların vətənidir. Əsas da birinci növbədə Qarabağların vətənidir. Əsas da Qarabağlar onların yollarını tanıyır. 10 il sonra heç kim öz yurdunu tanımayacaq. Tanımazlar. Bəli, yəni mövqeyiniz aydındır. Mən başa düşürəm ki, köçkünlər bu işin önündə olmalıdırlar. Ev davası deyilsin, insandır, yaşamalıdır hardasa. Mən görmürəm ki, qaçqınlar deyilsin, kütləvi şəkildə ancaq ev davası eləsinlər və yaxud neyvel davası eləsinlər. Amma mən sizinlə bir şeylə razıyam ki, bu mübarizə bütün Azərbaycan xalqının mübarizəsidir, bütün Azərbaycan xalqının vətən müharibəsidir. Amma bu müharibənin, bu mübarizənin önündə birinci növbədə torpaqdan çıxarılan insanlar, Qarabağlılar dayanmalıdır. Razıyam sizinlə. Loğman Məmmədov. Biri salamlayır, əleyki salam Loğman bəy. Bu televiziya kanalları ilə bağlı bu qədər çalışsanız da görünür ki, telekanallar hamısı düşük, səviyyəsiz mentalitetimizə zidd olan kütlərin başına başqa şeyləri qatmaq, reklamlar hesabına pul qazanmaqdır. Belə görünür ki, Qarabağla bağlı xalqın hər şeydən xəbərdə olması bu kanalların heç də marağında deyil. Bilirik ki, bu kanalların əksəriyyəti dövlətə bağlıdır. Mənim şəxsi fikrimcə bu barədə QAT tərəfindən rəsmi şəkildə birbaşa dövlət başçısına müraciət etmək lazımdır. Əgər gündəlik ən azı bir saat vaxt ayrılmasa, onda bilərik ki, Qarabağın azad olunması xalqın hər şeyi bilməsində dəstəyində marağı yoxdur. Yəni, onu mən də dedim sizə, Loğman bəy, sabahları idarətində müzakirə olunacaqdır və başlanğıc olaraq Milli Televiziya Radio Şurasının sədrinə müraciətimiz göndərilir, təriflərimizi veririk, eyni zamanda görüş istəyirik və o istiqamətdə işlərimiz davam edəcəkdir. Çünki cəmiyyətdə də çox böyük narazılıq var, hesab edirik ki, hamının bir yerdə səyinə nəticə əldə olunacaqdır. Röşən Cavadov. Bütün məsələləri Allah Röşən Cavadova rəhmət eləsin. Kimsə onun adını götürübdür. Çox sağ olun. Röşən bəy, Röşən Cavadov, mən sizə deməliyəm ki, Qarabağ Azadlıq Hərəkatının, Qarabağ Azadlıq Təşkilatının yaranmasının kökündə, bünövrəsində dayanan ən vacib, ən fəal insanlardan biri olubdur. Bütün məsələləri bir kənara atıb Qarabağ uğrunda birləşməliyik. Qarabağı azad etdikdən sonra qaldığımız yerdən davam etməliyik. Nə qədər ki, biz Laçını lazımı gözləyirik, beynəlxalq aləmdə bizim və hesablaşan olmayacaq. Hələ bir neftimiz bitsin, onda heç bizi sayan olmayacaqdır. Unutmayaq ki, qaliblər heç zaman mühakimə olunmur. Biz qalib olmalıyıq, başqa şansımız yoxdur.
Çox sağ olun Rövşən bəy. Siz artıq mövqe bildirdiniz və mən də sizin mövqeyinizdən tam razıyam. Və söhbət ondan gedir ki, biraz da sizi müdafiə edirəm ki, biz bütün dünyanı fakt qarşısına qoymalıyıq. Fakt onunla ibarət olmalıdır. Bir xan kəndinə girib, xan kəndini işğaldan azad edib, bayrağımızı orada taxmalıyıq, Şuşaya bayrağımızı taxmalıyıq. Ondan sonra qoy, dünya bu faktın qarşısında bizə nə eləsə, heç nə eləməyəcəkdir. Ona görə də mən tamam resminə razıyam. Rabir Əliyev. Qat yalanan bir gündən bu günə kimi açıq mövqe bildirib var olasınız. Sağ olun Rabir bəy, təşəkkür edirəm qata dəyər verdiyinizə görə. Əli Məmməd, salam, salam, mürbizə, əleyhi salam, Məmməd bəy. Mənim təklifim Pakistan hərəkatı yaradın, onsuz da hakimiyyətdən heç şey çıxmır. Oldu Məmməd bəy, mən sizinlə razıyam. Amma yenə də deyirəm ki, hələ 16 il bundan əvvəl Partizan hərəkəti yaratmağa Qarabağda təşkilatın üzvləri cəhd göstərdilər. Amma çox təəssüf ki, onlar həbsə alındılar və hardasa qanun çərçivəsində də bir söz deyə bilmir, yəni azından. Çünki adını qoydular ki, niyə qanunsuz silahlı dəstə yaradırsınız? Ona görə də biz maksimum çalışmalıyıq ki, hakimiyyət bu məsələyə ən azından mane olmasın. Sağ olun, təşəkkür edirəm. Fikirlərimizi davam edirik. Biz gec başlamışdıq efirimizi. Bir 10 dəqiqədə əgər icazə verirsinizsə, hörmətli Zahir bəy də etiraz eləmirsə, bir 10 dəqiqədə artıq məsələlərimiz qalıbdır. Və ötən həftə ərzində baş verən hadisələrdən birinə də mən iki hadisəyi birləşdirib rəy vermək istəyirəm. Bu Türkiyə ilə bağlı. Yəni Türkiyə Qarabağın azadlığı üçün Azərbaycanın arxasında dayanan ən böyük dövlət, ən böyük güclü qüvvədir. Və Türkiyə ilə gedən proseslər bizi çox narahat edir. Mən bayaqları ötəri toxundum Bilal bəylə danışanda. Türkiyədə bu son həftə ərzində iki dənə çox bizi narahat edən məsələ baş verdi. Birincisi Qars bələdiyyəsi, yəni Ayhan Bilgə HDP-nin Kürd əsilli nümayəndəsi orada bu o vaxta qədər millət vəkili idi. İndi də seçildi Qarsın bələdiyyə başqanı oldu. Türkiyə demokratik bir ölkədir. Yəni bu son seçimlərdə xalq ona səs verdi. İndi onun kökünlərində nə dayanır, niyə belə oldu, niyə elə alındı? Yazılar gedir bu saat Türkiyə mətbuatında ki, Qarsı mövqeyi ilə bağlı, yeri ilə bağlı. Ümumiyyətlə bu ərazi Qars, Ərdahan, İğdır, o ərazi Türkiyə üçün də çox vacibdir, Azərbaycan üçün də çox vacibdir. Çünki orada yaşayanların əksəriyyəti Azərbaycan kökənli insanlardır, yəni Azərbaycana bağlı olan insanlardır. Digər tərəfdən isə burada söhbət ondan gelir ki, ermənilər həmin ərazilərlə bağlı çox geniş şəkildə təxribatçı təbliğat kampaniyasına başlayıblar. Və həmin əraziləri Qərbi Ermənistan adlandırırlar. Yəni Vandan tutmuş, üzü aşağı Qərbi Ermənistan adlandırırlar. Və hətta burada dostlarımızdan biri sualını göstərmişdi ki, Dağlıq Qarabağdakı ermənilər qondarma futbol çempionatı keçirdilər. O çempionatda komandalarının birinin adı Qərbi Ermənistanıdır. Təsəvvür edirsiniz, Qərbi Ermənistan. Yəni onlar həmin o Van tərəfdən orada yaşayan tutaq ki, bir 20-30 nəfər yığıb gətirirlər, yəqin ki, onların futbol komandasını. Birbaşa Ermənistan, Türkiyənin ərazi bütövlüyünə təhdiddir bu. Yəni, o həmin ərazilərdən artıq futbol komandası, Qərbi Ermənistan qoyurlar adına. Ona görə də bu təhlükəli bir məsələ, Türkiyə üçün təhlükəli bir məsələdir. Və həmin bölgədə çox təəssüf ki, Kürt ekstremistləri ilə ermənilərin iş birliyi ortaya gəlir artıq. Yenə deyirik ki, Türkiyə demokratik bir ölkədir. Orada HDP heç kəs üçün sir deyil, hamı da deyir bunu ki, HDP PKK-nın bir siyasi qoludur. Ona görə Türkiyə onu qadağan deyə bilmir. Açıq şəkildə fəaliyyət göstərirlər. Onların nümayəndələri İğdırda da bələdiyyə başqanı oldu, Qarşıda da bələdiyyə başqanı oldu. Olsun, amma Türkiyə hökumətinə qarşı mövqe tutmasınlar, siyasət yeritməsinlər. Ermənilərin əlində alətə çevrilməsindən çox təəssüf ki, baxın, məqamı Türkiyə rəhbərliyinə çatdırmaq lazımdır. Və deyirik də bu sözləri biz, Türkiyə rəhbərliyi bilir artıq bunu. Ki, artıq oradakı Kürt HDP üzvləri ermənilərin əlində alətə çevrilirlər. Ermənilər artıq Qarsa hücuma başlayıblar, yürüşə başlayıblar. Qarsı erməniləşdirməyə çalışırlar və bu hadisə, ötən həftə baş verən hadisə həmin Kürt əsilli HDP-li bələdiyyə başqanı Ermənistan yerindən gələn nümayəndə heyətin qəbul edir. Yəni, İdman Nazirliyinin nümayəndələridir, universitet nümayəndələridir, fərqi yoxdur. Ermənistan nümayəndəsi, sabah onun ardınca daha yüksək rankli erməni məmurları gələcəkdir.
Daha geniş sayda gələcəklər. Daha böyük tədbirlər keçiriləcəklər. Qars şəhərini erməni şəhərinə çevirəcəklər. İlkin mərhələdə ola bilər ki, kürdlər bundan biraz xoşaldılar Türkiyəyə qarşı çevirdiyinə görə, türklərə qarşı olduğuna görə. Amma sabahları kürdlərin özünə qarşı çevirəcək o proses. Kürdlər niyə yaddan çıxardırlar onun üçün? Həmin o Van şəhərində 4000 nəfərin gömüldüyü 1918-ci il hadisələrində insanın kütləri məzarlığı var. Yarısı kürdlərdən ibarətdir orada o məzarlığı yaşanır. Ermənilər qırırlar. Türkləri və kürdləri. Yəni ona görə də kürdlər də bilməlidir ki, ermənilərdən onlara müttəfiq olmayacaq heç vaxt. Və Türkiyə hakimiyyəti məsələyə boş yanaşılmalıdır. Azərbaycan tərəfindən məsələyə münasibət kifayət qədər bildirildi Azərbaycan cəmiyyətindən də. Türkiyədən də cəmiyyətlər bildirdi. Millət vəkilləri də məsələyə müdaxilə elədilər. Bu bir hadisədir. İkinci bir hadisə isə İrəvandan Van şəhərinə təyyarə reysi artıq fəaliyyətə başlayıbdır. Ermənilər çox sürətlə Vanı erməniləşdirirlər. Orada birisi Axtamar məbədi var, manastırı var, ermənilərin kilsəsi var. Bu Axtamarı bunlar sırf erməni bir mərkəzi kimi, abidəsi kimi təqdim edirlər və onu adiləşdirirlər, qanunləşdirirlər ki, hər müəyyən tarixlərdə ermənilər orada bütün dünyadan ziyarətə gələ bilərlər. Buna soyuq yanaşan Türkiyə rəhbərliyi sabahları paylığının qarşısına qalacaqdır. Və xatırlayırsınız ki, ən azından bir 7-8 il davam elədi Qarsda ermənilərin təşəbbüsü ilə türklərin əli ilə bir abidə uzatmışlar, bu ermənilərə həsr olmuş bir abidə. Çox çətinliklə 7-8 il ərzində Türkiyə ictimaiyyəti, deyək ki, Qarsın fəal ictimaiyyət nümayəndələri, səhv eləmirəmsə, Oktay bəy də orada işə rəhbərliyi edən, digər dostlarımız vardı orada, deməli Möhsün Akçay, sonra Turqut Zaman və digər dostlarımız o prosesləri 7-8 il ərzində o abidən oradan götürə bildilər. Abidə fasonunu uçurda bildilər. Axır ki, nəhayət ki, Türkiyə rəhbərliyi razılaşdı ona. Yəni, bu təhlükəli proses gedir. Vana o reislərin açılması, təyyarə reislərinin, avtobus reislərinin və ermənilərin oradan axını o zonaya, mən hesab edirəm ki, Azərbaycan qədər Türkiyənin də bu narahat eləməlidir. Və daha doğrusu Türkiyə qədər biz də narahat eləməlidir ki, ermənilərin bu mükəmmələməsi Azərbaycan üçün yaxşı bir şey vəd eləmir. Və çoxlu digər məsələlərimiz də var, nəyi çatdırdıq dedik və hesab edirəm ki, hər halda bugünləri söhbətimiz maraqlı oldu, sualları cavablandıra bildik və maraqlı bir diyalog alındı, suallar daha çoxdur. Hər dəfə mən istəyərdim ki, bu cür suallar daha çox olsun, monolog olmasın, diyalog olsun, bir-birisinin dediyi sözləri, bizim dediyimiz sözləri bir-birimizə qarşılıq şəkildə deyə bilək, iradlarımıza deyə bilək, heç nə çəkinmir, bir dənə təhqir olmasın. Təhqirdə, bir dənə təhqir heç kəs qarşılıq şəkildə bir-birimizə o təhqirə yol verməyir. Amma yerdə qalan məsələlərin hamısını, çox könüllü şəkildə, rahat şəkildə müzakirə eləməyə hazırıq. İstənilən tənqidi qəbul eləməyə hazırıq biz. Oldu, sağ olun. Bizim, deməli, bu günləri, yenə sonda o məsələyə gəlirik ki, bizim əsas məzifəmiz, əsas məsələmiz birlikdə hərəkət eləməkdir. Həmişə birləşmə, bilməməkdən şikayət eləmişik. Bu günlərdə xırda məsələləri, xırda hissləri kənara qoyub, bir-birimizə qarşı ittihamlardan əl çəkib, ən azından Qarabağ naminə bir hərəkət birliyinə nail olmalıyıq. Çox sağ olun, təşəkkür edirəm.